Dəyərli dostlar, möhtəşəm bir 5 otaqlı həyət evimiz satışa çıxıb. Tikinti barədə məlumat verəcəm. Bütün tikinti keyfiyyətlərinə riayət olunaraq inşa olunmuş, möhtəşəm təmirə sahib olan əla bir 5 otaqlı evdir, hörmətli dostlar. Qapısının ağzına kimi asfalt yoldur, ideal yerləşməyə sahibdir. Çox daha münasib qiymətdən təklif olunur. Real bazar dəyəri müəyyənləşdirilir və şişirdilmiş qiymət deyil. Baxın, həyətyan sahənin bu hissəsinə sərbəst şəkildə bir maşın daxil ola bilər. Evin sağına və arxasına keçid etmək mümkündür. 8 daş kürsü üzərində inşa olunub. Fundament 20'lik zavod armaturuna atılıb, dəyərli dostlar. 8 daş kürsünün tamamında deməli ümumi kəmər gedib və bütün tinlərdən, kolonlardan istifadə olunub tikinti zamanı. Ümumi mərtəbə arası monolit beton və ümumi tikilinin yekununda da beton kəmər atılıb. Həyətyanı sahə bu qaydadadır. Göz oxşayan evdə qapısının ağzına kimi asfalt yoldur, dəyərli dostlar. Qazın suyun düşkün fasiləsiz olduğu, mərkəzi kanalizasiyanın fəaliyyət göstərdiyi əla bir ərazidir. İzləmədə qalın, hörmətli dostlar. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Tam paket sənəddir. Baxın, zirzəmi sahəsini sizə göstərəcəm. Şəxsi tikili evdən deyir sizə, şəxsi tikili ev 10 dəfə artıq keyfiyyətlə tikilib. Bax, zirzəmi sahəsi bu qaydadadır. Bir daha qeyd eləyəcəm. Kürsünün tamamında ümumi kəmər gedib, tinlərin hər birindən kolonlar qaldırılıb, 20'lik armaturla fundament atılıb, mərtəbə arası monolit betondur. İkinci mərtəbənin yekununda da ümumi beton kəmər atılıb, ara divarlarda daxil olmaqla əlavə olaraq pəncərə başı da əlavə beton kəmərlərdən istifadə olunub. Bax, giriş isə bu qaydadadır. Göz oxşayan təmirə sahibdir. Bakı-Sumqayıt yolunun kənarındadır, hörmətli dostlar. Masazır qəsəbəsi, Masazır dairəsinə yaxın Bakı-Sumqayıt yolunun kənarındadır. Giriş isə bu qaydadadır, hörmətli dostlar. Belə evlər çox nadir hallarda satışda olur. Satışa indicə çıxıb, hələ heç bir əmlak kanalında paylaşılmayıb və çox qısa bir vaxtda satılacaq. Sizi təmin eləyirəm ki, çox qısa bir vaxtda satılacaq. Baxın, burası zal hissədir, hörmətli dostlar. Görün, belə təmirli ev harda var? Çılçıraqlar asılı, pəncərəsi öz həyətyanı sahəsinə baxır. Geniş vitraj pəncərələrdən istifadə olunub. Hündür, əla bir ərazidir, hörmətli dostlar. Baxın, bura zal hissə. Həqiqətən də, həqiqətən Allah bütün arzusunda olanlara qismət eləsin. Möhtəşəm evdir. İlk mərtəbədə yataq otağı axtaranlar, burada yataq otağı var, özü də böyük ölçüdə. Bax, bura sanitar qovşaq, bura ilk mərtəbənin yataq otağı. Tikinti zamanı yalnız kubikdən istifadə olunur və yalnız cüt kubikdən. Tək divar söhbəti yoxdur. Kolonlar vasitəsilə inşa olunmuş bir evdir. Bax, bura mətbəx sahəsi, mətbəxin də pəncərəsi evin öz həyətyanı sahəsinə baxır. Pilləkən altı kladovkadır. Əlavə avadanlıqlarınızı yığa bilərsiniz o hissə. Qalxaq, ikinci mərtəbəni göstərim sizə. Ümumi 5 otaqdan ibarətdir. Sot yarımda inşa olunub, Masazır qəsəbəsi, Bakı-Sumqayıt yolunun kənarındadır, dəyərli dostlar. Masazırın girişinə yaxın, körpüyə daha yaxın olan tərəfdədir. İkinci mərtəbənin də foyesi bu qaydadadır. Buradan eyvan sahəsinə çıxış var. Bax, buradan bu eyvan sahəsini sizə göstərim. Bu ümumi eyvan sahəsidir, dəyərli dostlar. Bax, bura deməli görürsünüz, Olimp MTK-dır. Bu binanın da yerləşdiyi yer Masazır dairəsi, Masazır körpüsüdür. Bakı-Sumqayıt yolunun kənarındadır. Bax, burada deməli ikinci mərtəbədə ümumi istifadə üçün nəzərdə tutulmuş sanitar qovşaq, hörmətli dostlar. Bütün tikinti keyfiyyətlərinə riayət olunaraq möhtəşəm şəkildə inşa olunmuş evdir. Sanitar qovşaq hər iki mərtəbədə isti döşəmədir, o cümlədən də mətbəx sahəsi. Bu da ailə üçün nəzərdə tutulmuş yataq otağı, hörmətli dostlar. Buranın da özünə məxsus eyvan sahəsi mövcuddur. Bax, buradan əlavə olaraq eyvan sahəsinə çıxış var. Bu bayaq baxdığımız eyvan sahəsi deyil, başqasıdır, bu otağa məxsusdur. Qiymət 178 mində, alıcılara endirim olunacaq. Dövlət ipotekasına yararlı evdir. Burada əlavə olaraq baxın, belə bir yataq otağı. Görün, necə gözəl şirin evdir, həqiqətən də. Görün, necə gözəl evdir. Bax, burada belə bir yataq otağı. Ümumilikdə bu isə 5-ci otaq, dəyərli dostlar. 2 ədəd pəncərə düşür, günəş işığı da rahat şəkildə düşür. Əlavə havalandırma üçün də nəzərdə tutulmuş ikinci bir pəncərə mövcuddur. Hardasa sahəsi 180 kvadrat metrə yaxındır, hörmətli dostlar. Geniş evdir. Deməli, Masazır qəsəbəsi, Bakı-Sumqayıt yolunun kənarında Abşeron Şadlıq Sarayı deməli çox qısa bir məsafədə yerləşir. Buradan da dama çıxış var. Qiymət 178 min manatdır. Alıcılara yaxşı endirim nəzərdə tutulub. Dövlət ipotekasına yararlı kupçalı evdir. Belə evlər çox nadir hallarda olur satışda. Ona görə fürsətdən yararlanın, dəyərli dostlar. Sağ olun hələlik.